Rusiya sülh məramlılarının müvəqqəti nəzarətində olan ərazilərdə faydalı qazıntı yataqlarına, xüsusilə Qızılbulaq Qızıl və Dəmirli Mis Molibden yataqlarının qanunsuz istismarına etiraz olaraq, ekofəallar və qeyri-hökumət təşkilatlarının təmsilçilərinin Şuşa-Laçın yolunda aksiyası davam edir. İndi biz Şuşaya bağlanırıq. Aksiyadan son məlumatları əməkdaşımız Ruslan Həsənov çatdıracaq. Bir daha salam, Ruslan, buyur, söz səndədir. Bir daha salam Kazım. Bəli, Şuşa Xankəndi Laçın yolunda aksiya keçirilən məkanda, yəni hadisə baş verən məkandan sizi və tamaşaçılarımızı salamlayırıq. Elə bildiyiniz kimi dünəndən başlayan aksiya iştirakçıları, dünəndən başlayan aksiyada iştirakçılar elə şüarlar səsləndirirlər. Və hal-hazırda çəkilişlərə görə bir qədər biz şüarları eşitmirik. Yəqin ki, artıq onlar şüarları səsləndirməyə başladılar və tamaşaçılarımızı və sizin diqqətinizə bir daha onu çatdırmaq istəyirəm ki, hava artıq bir qədər şaxtaya doğru gedir, yəni soyuqdur. Bax, bu cür belə vasitələrdən istifadə etməklə birazdan burada tonqallar qalanacaq və bu aksiya səhər saatlarına qədər davam etdiriləcək. Onların tələbi ondan ibarətdir ki, iştirakçıların tələbi ondan ibarətdir ki, bizim tələbimiz yerinə yetirilməyənə qədər biz buranı tərk etməyəcəyik. Elə iştirakçılara istəyərdim mən ünvanlayım sualımı və daha ətraflı məlumatları, təəssüratları onlardan eşidək. Vallahi özünüzü təqdim edin. Əliyev Niyaz, Davam Gəzər Hərəkatının sədri müşaviri. Niyaz, bax, tələbiniz nədən ibarətdir və burada dünəndən artıq siz buradasınız, səhər saatlarına qədər burada aksiyanı davam etdirmişsiniz. Artıq 2 gündür biz burada General Volkovu gözləyirik. Bizim aksiyamız və tələbimiz yəqin bilinir ki, biz burada General Volkovu gözləyirik ki, nəyə görə? Çünki bildiyiniz kimi Azərbaycanın xüsusi mütəxəssisləri monitorik aksiyanı keçirməlidir və monitorik aksiyasının qarşısını alırlar. Niyə alırlar? Bizim öz doğma torpaqlarımızda, öz doğma ərazilərimizdə bugün biz həmin monitorik aksiyanı keçirdə bilmirik. Bunun da qabağını həmin o sülh məramlılar alır. Biz də onu istəyirik ki, General Volkov gəlib çıxsın qabağımıza, başa salsın, ümumiyyətlə dopusk versin ki, biz hal-hazırda bizim həmin o sülh məramlıların qabağını açsın və bizim lazım olan mütəxəssislərimiz geçsin, öz monitorik aksiyanı keçirsinlər. Təşəkkür edirəm fikirlərinizə görə və siz özünüzü təqdim edin. Aslanova Nigar, Davam Gəncə Hərəkatının baş katibi. Biz də bugün səhərdən bizim gənclərimizdən, davamçılarla bir yerdə bu aksiyaya qoşulmuşuq. Gənclərimizin bir tələbi var ki, Volkov gəlsin və nəyə görə buranı bağladığını izah eləsin və bundan sonra artıq bizim gənclərimiz öz suallarına cavab tapmayana kimi burada qalacaqlar. Ona görə bizim davamçılarımız hər biri burada dayanmadan, özünüz də görürsünüz ki, sloganlardan istifadə edirlər, danışırlar. Yəni artıq tonqallar da hazırlanır, hava bir qədər şaxta olur. Soyuğa baxmayaraq, amma bizim gənclərimiz dayanmırlar. Elə mən istəyərdim ki, tamaşaçılarımıza həmin o şüarları səsləndirək. Elşad, Elşad, ehtiyatlı ol orada. Stop ekovandalizm! Stop ekoterrorizm! Stop ekoterrorizm! Stop ekovandalizm! Stop ekovandalizm! Stop ekoterrorizm! Və bir daha tamaşaçılarımızın diqqətinə çatdırım ki, ermənipərəst qüvvələr və belə bir fikir formalaşdırırlar ki, güya ki, aksiya iştirakçıları Xankəndi yolunu bağlayıb, amma bu absurd bir fikirdir. Gördüyünüz kimi, Elşad göstər, bax, orada sülh məramlılar özləri yolu bağlayırlar və orada yataqxana quraşdırırlar. Modul tipli kompleks artıq səhər gün orta saatlarında biz onu tamaşaçılarımıza təqdim etdik və modul tipli kran vasitəsilə modul tipli kompleksi onlar orada quraşdırırlar. İndi də çadırları artıq quraşdırırlar və aksiya iştirakçılarının da eşitdiyiniz kimi tək bir tələbi var. Sülh məramlıların müşahidi ilə ərazidə monitorinq aparmaq, mütəxəssislərin orada monitorinq aparmalarına şərait yaratmaq. Bunların tələbi ondan ibarətdir. Bizim təqdim edəcəklərimiz bunlardan ibarət idi. Əlavə suallarınız varsa buyura bilərsiniz. Çox sağ ol Ruslan, ətraflı məlumata görə. Xeyr, sualımız yoxdur.